gördük, əziz və dəyərli kanal 13 izləyiciləri, hal-hazırda biz canlı yayımdayıq və gördüyünüz bu xanımlar müəllimlərdir, təhsil idarəsinin regional şöbəsi üzrə gəlmiş müəllimlərdir. Onlar çox böyük bir problemlər yaşayırlar, sertifikasiya ilə bağlı çox böyük bir problem yaşayırlar. Düzdür, çox narahatdırlar və yenə də mən onlara yaxınlaşacağım. Salam, xoş gördük sizi, yaxınlaşın. Bizim həmkarlarımız da hal-hazırda buradadılar. Özünüzü təqdim edin. Mən Zəfərova Xəyali. Zəhmət olmasa, müəllimələr, yaxın gəlin. Hardan gəlmişsiniz? Mən Gəranboy rayonunun Borsunlu kəndindən. Nədir probleminiz? Xanım, yaxın gəlin. Sertifikasiyadan kəsilən müəllimədəyəm. Gəlmişik, yəni ümid yerimizdə elə təhsil nazirimiz, yəni Ələsadovun qəbulunu. O da bizi nazir qəbul eləmədi. İskəndər müəllim qəbul edir, qəbuldu oldu. Yəni, əsas da bizim problemimiz 70-ci bəndini götürmək idi. Niyə sizə o bəndi, yəni, təkmiyyətlə, niyə onu veriblər? Nə bilim, veriblər də. Neçə ildir siz müəllim kimi qalmışsınız? Mən 15 ildir müəllimə işləyirəm, amma ibtidai sinif müəlliməsiyəm, amma yığma dərsləri tədris eləmişəm. Yəni, ona görə də sertifikasiyadan kəsilməyimin də səbəbi, mən dediyim kimi, yenə yığma dərsləri tədris eləmişəm. Hətta İskəndər müəllim mənə sual verdi ki, siz öz ixtisasınızdan, yəni dedim, yox, mən yığma dərs demişəm, yəni Azərbaycan dili riyaziyyatla yəni, imtihan verdim. Dedi, onunla məruz edərik biz, nazirimizə məruz edərik. İndi bu 70-ci bəndi nə deməkdir? Sizin tələbiniz nədir, nə istəyirsiniz? Bizim tələbimiz odur ki, müəllimlər adından deyirəm ki, 70-ci bəndi götürülsün. O nə deməkdir? Yəni ki, müəllim kimi fəaliyyətimizi davam eləmək. 70-ci bəndindən bundan sonra müəllimə kimi işləyə bilmərik. Bir problemim də var, qoyuz problemi deyim. Mən, yəni Gəranboyun sektor müdiri Xəyal Məmmədovun qəbulunda oldum. Mənə dedi ki, gedib oxuyub bal toplayıb keçərdin. Yəni vətəndaşları gözləri görmür. Bizi, özüm tək qadınam, üzr istəyirəm, ailəli olmuşam, evlat üstündə evlat ayrılmışıq. İkinci qrup anam asma xəstəsidir. Yəni mən dinləmirlər. Başda da mən regional, Gəncə regional təhsil idarəsi, Anar Qədiməliyevdən çox-çox narazıyam. Onun köməkçisi, o da onun biri də mənəm. Orada da ona baxan Azər İbrahimovdur, naziriyə məlumat. Görün kimlərə verirdi. Məni kimi tək qalım ştatla, mənə deyir maaşın az idi, ona görə sizə elə verirəm. İmkanlı şəxslərə də verirdi polun ştat 518 manatla. Mən də 250 manatla banklara kredim var, borcum var. Nətər dolanım. Evim yox, eşik yox, heç nə yoxdur. Tək qadın, problemli qadın mən. Gedin 30 müəllimi araşdırsın, bir-bir araşdırsın. Burada da biz problemimiz əsas da Azər müəllim, Naziriyyə məlumatı ötürən Azər İbrahimovdur. Ondan narazıyıq. Bir gün bura yığışmamın da səbəbi Azər müəllimi araşdırın. Görün, 30 nəfərə işi ötürüb Naziriyyə məlumatı veriblər. Kimlərə veribdir? Çox xahiş edirəm siz jurnalistlərdən. Azər İbrahimov haqqında tədbir görülsün və görülsün ki, kimlərə verilib. Ev olmayan mən. Axı onun nazirin çıxışı deyir ki, sosial vəziyyəti aşağı olan, sosial vəziyyəti durumu aşağı olan həssas qruplar deyir. Azər İbrahimovun da çıxışı var. Görün, sosial vəziyyəti aşağı olanlara veribdir, mənə yarım ştatla veribdir maaşınıza görə. İmkanlı şəxslərin də, əksəriyyət imkanlıdır. Araşdırın, görün, kimlərim o sosial pedagogu verib. Siz indi bu sertifikasiyadan növbətdə və keçə bilirsiniz, yoxsa bitdi? Yəni bu imtihanat... Və bundan da bitdi, yox. Bitdi. Neçə dəfə keçmişsiniz? İkinci dəfə. Yəni belə çıxır ki, pedaqoq həyatınıza nöqtə qoyuldu. Bəli, ta 70-ci bəndi odur ki, ta nöqtə qoyuldu. Və bayaq söhbət zamanı bir ifadədə işlətdiniz. Müəllimələr belə bir ifadə işlətdi, yəni cəm olaraq. Ki, hara girib şikayət eləyirsiniz, eləyin. Bir dəqiqə. Salam xanımlar, salam xanımlar. Salam. Bir dəqiqə. Fəridə xanım, siz də bu günləri qəbul olmuşsunuz və çox xahiş edirəm. Nə baş verir? Mən çünki... danışmayacağım. Niyə danışmaq istəmirsiniz ki? Bəs sizin bu qədər problemləriniz var. Müəllimlər, sizin problemləriniz, siz bayaq danışmaq istəyirdiniz. Siz hardan gəlmişsiniz? Sizin bağda bu qədər probleminiz var, siz danışmaq istəmirsiniz? Siz niyə danışmaq var? Siz hansı rayondan gəlmisiniz? Bax, sizdə nədir problem? Baxan yox. Kim baxmır da? Hara müraciət eləmişsiniz? Elə hər yerə müraciət eləmişsiniz. Hara, hara? Konkret hara müraciət eləmişsiniz? Hara müraciət eləmişsiniz? Nədir sizdə problem? Neçə ildir fəaliyyət göstərirsiniz? 16 ildir. 16 ildir mənim. Yəni, bu 16 ildə siz sertifikasiyadan kəsilmişsiniz? Bəli.
sizin de probleminiz? Siz neçə ildir? Ay Allah, daha mənim sizə sözüm yoxdur. Yəni gerçekten siz jurnalistleri probleminizi deməyə çağırırsınız, ancaq ortaqda problemi danırsınız. Xanım, efir deyə canlı yayımdır. Canlı yayımdır. Çok her şeyim hürmetle. Yani bana burada çok alçaldırdı. Yani çok haksızlık olundu. En çok da regionalda. Evet, çok 60 Allah... gündür ben ayak döyürüm. Gedin görün, yoklasın. Her şeyim, çok her şeyim sizden. Azer İbrahim'im araştırılsın. Araştırılsın, görsün kimlere verip. Ailesi olanlara, gelir getirenlere. Benim hiç gelirim yoktu. İtireceğim stolum da yoktu itirem. Sizi bir de zahmet olmasa, xayiş edin. Xayiş edin. Ya, medya bu kadar bir canı olmuyor. Baxın bir tane sual vereceğim size. Siz, yaxın gelin. Bak sizin ümumiyyətlə, bugün de Nazirlər Kabinetinde neçə nəfər müəllim gelmişti? En az orada 45 nəfər müəllimə var idi. Hamımızın tələbi bir idi. Biz İlham Əliyevə də müraciətimizi yəni elədik. Öz səsimizə yəni ki gəldik burada onlar dayandırasan. Yok yok yok. Canlı yayındır. Biz yəni gəldik burada naziriyə. Buradan da həmi tələb elədik, həmi xahiş elədik ki səsimizə səs versinlər. Bu cür olmaz. 35 ilin 40 ilin 35 ilin müəllimini heç bir qələmdə sildirə atdılar. Nazirimiz də deyir ki mən onları işə götürsəm vətənə xain eləmiş olaram. İndi demək belə çıxıcı biz vətən xainiyik. O da götürsə vətən xain olacaqdır. Nə eləmişik vətənə, nə xəyanət eləmişik? Vətəni nə eləmişik, nəyi dağıtmışıq? 35 ildir. 35 ildə vətənə xidmət eləmişsiniz, amma sertifikasiyadan keçməmişsiniz, indi sizi geri qaytarsa vətənə xəyanət eləmiş olur. Bunu sizin naziriniz deyib, eləmi? Bəli, deyib ki, şəxsən mən öz haqqımda danışıram. Mənim babalarım 45-41-ci ilin 41-45 müharibəsində iştirak ediblər. Qardaşlarım veterandır. Özüm də 35 ildir vətənə qulluq eləmişəm, amma indi adım artıq vətən xaini adlandırılır. Niyə, nəyə görə? Bəs sizə nə üçün 70C maddəsi qoyulur? Sizin əmək kitabçanıza niyə o yazılmalıdır? Bunun bir səbəbini soruşmuşsunuz? Səbəbini soruşmuşuq. Bir sualla cavab verirlər ki, bir suala cavab verirlər ki, yəni o özünüzün, sizin özünüzün artıq nöqsanıdır. Nöqsan da, yəni ki, bal yığmamağımızın səbəbidir. Bal yığmamaq 70C ilə işdən çıxarılmaq məsələsidir. Səbəbi də odur ki, şəxsən mənim başımda problem var. Onkoloji xəstəliyim var. Bunu araşdırsın. Bir pedagog kimi bizə bir psixoloq gətirsinlər. Otursunlar, dərzim. Nəyə görə? Burada bu qədər, bu 40 müəllim var. Hamısının problemi var. Problemsiz yoxdur. Problemsizlər hamısı keçiblər. Onlar MİQ-lə gəliblər. Cavandılar. Bizim artıq dərdimiz o qədərdir ki, hansını deyəsən. Bu yaşda məni niyə sertifikat edir? Hansı dərs tədris edir? Mən də ibtidai sinif müəllimiyəm. Ən çox ibtidai sinif müəllimləri idi bugün. Bəli, hamısı ibtidai sinif müəllimləridir burada. Nə deyim vallahi, daha deməyə sözüm yoxdur. Biz İlham Əliyevə dedi ki, səsimizə səs versin. Sizi burada kim qəbul etdi Nazirlər Kabinetində? Nazirin köməkçisi. Nə dedi sizə? Son sözü nə oldu? Dedi ki, mən sizin arzunuzu, istəyinizi nazirə çatdıracağım. Bu qədər. Bəs sizi başqa bir işlə təmin etməyi düşündülər? Məni sosial pedagogla işlə təmin ediblər, amma məni qanun eləmir. Mən bu yaşda təzdən gedib uşaq uşağını da azad düşəcəm. Qapının ağzında oturacam. Demək gələn gedəni qarşılayacam. Mən qanun eləmir bu iş. Təşəkkür edirəm. Adınız nə idi? Qalibə. Soyad? Mehdiyeva. Xanım, mən sizə bir sual verim. Demək, belə bir müəllimləriniz belə bir fikir söylədilər ki, bəli. Bu işdə çıxarılsaq da başqa bir işlə təmin olunacaq. O başqa bir işlə təmin olma nə deməkdir? Sosial pedaqoqdur. Müəllimlərə. O işin mənə verilibdi şəxsən. Mənə verilibdi. Hələ çıxmamışıq işə. Düzdür, bu gün çıxasıq. Bu gün də Bakıya gəldim. Mənə iş, yəni bu yarım ştatla mənə verilibdi. Sosial pedaqoq odur ki, nə bilim, indi müəllim təzə ştatdır da nazirlik tərəfindən açıq. O da məni kimi tək qadınlar, qazilərdir. Bu bunlar birinci yerləşməlidir, amma yerləşilməyib. Şəxsən mən yerləşdirmişəm, düzdür. Polni ştatla yox. Yarım ştatla. Buradan bura siz müsahibə vermədiniz, siz oranı göstərirsiniz.
Hakime demisiniz? Mən sizə yaxınlaşıram, siz efirə çox biganə, üstəlik də hörmətsiz eləyirsiniz. Yo, mən jurnalistlərə və mətbuat işçilərinin hamısına minnətdarımı bildirirəm. Efirlərə çıxan qadınam. Qorxmuram, itirəcək stolum yoxdur mən itirəm. Qoy onlar regionaldakılar itirsin. Mənə deyir, gedirsən Azər İbrahimov şəxsən, onu işıqlandırır. Azər İbrahimov Anar Qədimməliyevin birinci mavinidir. Hə, mənə deyir, hara getsən get, yəni mənim arxam var da, yəni Anar kimi nazir, təhsil naziri. Yəni, yəni mənim başsız qadınam, tək qadınam, necə deyim, kasıvam da, belə deyim, fəhlə bir qadınam. Deməli, mənim bugün gəlirim yoxdursa, məni sındırmazsan Azər İbrahimov. Niyə görə? 30 dənə müəllimin 29-un səbəbi, mənim səbəbimə ayağa qalxdım deyə hamısına ştat verildilər. Yəni o təzə açılan pedaqoq ştatı verildi. Nəyə görə? Nəyə görə mən haqsızlığa yol verilməliyəm? Mənim bu Azərbaycan bu qanunum var. Mən zərif görünə bilərəm, amma zəif deyiləm, xanım. Hə. Siz ümumiyyətlə bir şey deyim. Mən bu gün burada neçə müəllim olubdu? Burada harca 40 müəllim var idi. Amma bu günləri danışan 2 nəfər oldu. Əsas da siz danışdınız. Bəli, çünki mən öz əsas problemlərim odur ki, 70-ci bəndinə görə gəldik. O da dedi mümkün deyil, yəni. O 40 nəfərdən neçə nəfər qəbula düşdü? 4 nəfər düşdü, mən də düşmüşəm. İskəndər müəllimin qəbuluna düşdüm. İskəndər müəllim qəbul elədi. Bəli. İskəndər müəllim qəbul edən zaman sizə nə dedi? Mənə dedi ki, İskəndər müəllim şəxsən mənə dedi ki, bu axşam məruzə edəcəyik nazirə, təhsil nazirimizə məruzə eləyəcəyik. Elə dedilər. Aha. Bəli. Gedirik də hə. Nazirə məruzə eləyib nə deyəcəklər? Sizə nə bildirəcəklər? Yəni ki, görək bu, yəni nə bu müəllimlərin şikayəti haqqında. Aha. Oldu xanım, sağ olun. Təşəkkür edirəm. Fərdə müəllimə. Fərdə müəllimə, yenə də əgər özünüzə gəlmisinizsə, nə isə deyin. Problemlərinizi deyin. Ay xanım, efirdir, canlı efirdir, qurban sizə. Dəyərli izləyicilər, müəllimlər bugün Nazirlər Kabinetinə gəliblər və fikirlərini söyləməkdən çox çəkindilər. Səbəbləri bəlli deyil. Ona görə də Fərdə müəllimə, bugün neçə nəfər qəbulda olublar? Neçə nəfər o? Kənarda tutub çəkin. Neçə nəfər qəbulda olublar? 50 nəfərdən niyə bugün cəmi 2 nəfər sözünü deyə bilib? Məsələ nədir? Sizdə problem nədir? Problem nədir? Onu da uzaqdan çəkirəm. Problem nədir? Problem odur ki, sertifikasiyayla bağlı. Sertifikasiyada suallar hansı suallardır? Suallar 6-cı, 7-ci, 8-ci sinifində suallar olur. Məni çəkməyin də xanım. Lütfən də, lütfən. Bəs biz bizə deyirsiniz, gəlirik, çəkiliş eləmək istəyirik. Sizə probleminizi Müəllim onlar indi çıxar və. Xanım, bir dəqiqə dayanın da. Sertifikasiyanın sualları nə idi? Başa düşdüm, sertifikasiya suallarını soruşmaq istəyirəm də ən azından. 7-ci, 8-ci sinifində sertifikasiya sualları vardı. Ayağı sılıb plüsen olan müəllimləri də çağırıblar sertifikasiya. Yəni o sualların ümumiyyətlə mövzusu nə idi ki, müəllimlər 25 ilin 30 ilin müəllimləri yaza bilməmişdilər? Bəzi müəllimlər var, xəstə idi, özünü itirirdilər. Bəzi müəllimlər var. Yox, ümumiyyətlə suallarda suallar nəyə əhatə eləyirdi də o sertifikasiya sualları? 6-cı, 7-ci, 8-ci sinifin rus dilimə, rus sektoruna, dil ədəbiyyat müəllimləridir. Böyük siniflərə aid deyildi. Aid deyildi. Balaca siniflərə aid deyildi. Yəni ibtidai siniflərə aid deyildi. Bəli, bəzi suallar vardı ki, aid deyildi. Bəs əvvəlcədən sizə vaxt verilmişdi sertifikasiya imtahanı hazırlaşmağa? Deyilmişdi sizə, məlumat verilmişdi. Məlumat verilib, amma deyilməyib, baxın, hansı suallar düşəcək. Həkimlərdə həmişə 100-300 sual verirdilər. Həkimlər onunla məşğul hazırlaşırdılar. Bizdə yox. Mövzunu da deməmişdilər. Səviyyəni də deməmişdilər ki, yuxarı sinif. Bəs yaxşı, yuxarı sinifdə nə düşmüşdü? Rus dilimi ya rus ədəbiyyatımı nə? Mövzu. Yuxarı sinifdə mən rus sektoram. Yuxarı sinifdə düşmüşdü. Rus dili, rus dili, 7-ci klas, 6-cı klas. Məntiqi suallar qoymuşdular. Riyaziyyatdan ibtidaiya düz olmayan suallar qoyulur. Məsələn, düz olmayan suallar nə idi? Çünki biz bununla bağlı ekspertlərlə müzakirə edəcəyik. Biz yazmışdıq. Bizim əlimizdən kağızları da götürdülər. Cavab kartlarını götürdülər. Əlimizdən qaralamaları da götürdülər. Niyə? O qaralamaları sizin özünüzün şəxsi bir mülkünüz idi. Almamalıydılar. Bəs ümumiyyətlə indi bax bundan sonra nə addım atacaqsınız? Heç naxıra qədər gedəcəyik. Belə haqsızlıq mən görməmişəm. Mən ümumiyyətlə bu sertifikasiya imtahanından keçməmək 70-ci maddənin müəllimlər üçün qoyulmasına münasibətiniz nədir? Çox pisdir. Vətən xaini sayırlar da bizi.
Yok, 70-ci maddesi hansı işçilərə verilir o? 70-ci orada yazılıb sertifikasiyadan keçməyən, gecikən, dərsə gəlməyən, valideynlərlə, işçilərlə kommunikasiyada inteqrasiya olmayan müəllimlərlə belə bir vəziyyətdə biabırçılıq vəziyyətdir, biabırçılıq. Bəs indi bu, ümumiyyətlə, nə qədər müəllim sertifikasiya imtihanından keçməyib, bilirsiniz bu barədə? 743. Bugün onda ibtidai sinif müəllimləri olub, hə? Bugün olub, ancaq ibtidai sinif müəllimləri bütün rayonlar, Gəncə, Qazax, Regional. Bir də Bakı şəhəri. Xudat, Xaçmaz, Samux, Gedəbəy, Göranboy, Şəmkir. Hə, bir də bir sual verim. Ümumiyyətlə, bax, bunların müəllimlərin içərisində hansınsa, deməli, təqaüd yaşına çatanları olubmu ki, yəni onlar sertifikasiya imtihanından keçməyiblər? Əksəriyyətdə hamısı cavan adamdırlar, amma şəhid anasını çıxartan nazir bizə necə baxsın? Şəhid anası hansı rayondan idi? Deyəsən, Quba idi. Qubada. Quba idi. Şəhid anasını çıxartıblar, sonra da çağırıblar səsvi çıxartma, gedib o 5 yaşlı hazırlıq qruplar var, ora salıblar müəlliməni. Siz nədən danışın? Bir də bir sual verim. Sosial pedagog deyilən belə bir işlə təmin edir. O işin mahiyyəti nədir? Sosial müəllim koridorda durub, 9-dan 6-ya qədər biz koridorda durub, ancaq kimin uşağı ayağı yoluna gedmək istəyir, hansı müəllim işləmir. Məktəb müəllimi onlar o işi ştatı verəcəklər. Qalanlar qalıb belə. Sadəcə bir söz adama nə təsir eləyir? Ayın 4-dən bunlar 30 durublar. Bunlar fikirləşmədilər, insanlar nə yiyirlər, nə içirlər. Mən bir sual verim. Ümumiyyətlə, sertifikasiyanın keçid balı nə qədər idi? Məsələn, siz nə qədər bal toplamışdınız? 30 bal. Mən birinci dəfə sertifikasiyaya getdim. 56 yazmışdım. 56-da mənə istilik gəldi. Özümdən nasıl xəstəlikdən sonra, omikrondan sonra mən götürdüm. Sıfırın çıxışın əvəzinə sıfırladım. Sıfırladım və özümü itirdim. Tez mənə gəldilər, kömək elədilər ki, 27 dəqiqəmiz qalıb. 27 dəqiqə mən ancaq 22-ni yazan kimi sistem diyandı. Sistem diyandı və mən dərhal axşam mən cənab nazirin adına apellyasiya göndərdim. Apellyasiya 2 ay 4 günə cavab verdilər. 2023-də fevral ayında mənim ayağım travma alıb və travmalı adam dərmanlanlar sonra mən müraciət elədim cənab nazirə ki, cənab nazir, ağır dərmanlar içmişəm, mən intihama gələ bilmərəm. Mən məktubu indirəcəndə cavab verməyəm. Sertifikasiya imtihanı bundan ümumiyyətlə, neçə mərhələlidir? Yəni, belə şifahi mərhələsi də var idi. Birinci test mərhələsidir, sonra da şifahi. Şifahi mərhələsi də nə vaxt olub? Şifahi mərhələsi də qutarandan sonra sentyabrın əvvəlində. Yəni, ondan keçməyən, həmin mərhələdən keçməyən şifahi mərhələyə buraxılmır, eləmi? Bəli. Amma onlar demişdilər ki, işinə baxılacaq o müəllimlərin ki, kimin tək əfsuslar olsun, heç birinə də baxmırlar. Bir də bir şey deyim, bilmirəm, xəbəriniz varmı? Ümumiyyətlə, müəllimlərin maaşının artırılması ilə bağlı və sertifikasiyadan keçməyən müəllimlər ümumiyyətlə nə qədər maaş alırdılar ortalama? 700 saatına baxır da. İbtidai alırdı 740-720 babələ. Bəs yığma dərsləri keçən müəllimlər? Yığma dərsləri keçən müəllimləri əslində sertifikasiya heç vəbşə buraxılmamalıdır. Ona görə onlar yığma dərs keçirdilər. Sertifikasiya nədir? Sertifikasiya tam. Sən neçə il işləyirsən, o necə deyirlər, neçə ilin təcrübəsi olmalıdır orada, başa düşürsünüz. Amma yığma dərs nədir? Mənə informatikanı verirlər. Informatikada mən necə gedib sertifikasiyanın hamısı tam dərsləridir? Mən işləməmişəm axı. Başa düşürsünüz, bu vəziyyətdədir. Deyin, yığma dərsləri müəllimlərimiz də vardı. Deyin, qalıblar hamısı. Hamısı da təkənadılar, hamısı da kreditlədilər. Çox vəziyyətləri pisdir, doğrudan da pisdir. Qızıllarını satırlar. Bilmirəm, nə tər olacaq. Çox pis vəziyyətdir. Çox pis vəziyyətdir, xanım. Artıq onda sertifikasiyadan keçməyən müəllimlər sentyabr ayından artıq dərs yükləri yoxdur, hə? Yox. Sentyabrın 4-dən hamısına xitam verilib. 70 cənə. Çıxatıblar bayra. Və o xitamdan da heç kim işə düzələ bilmir. Təşəkkür edəm. Fərdi xanım, soyadınız nə idi? Soyadınız, Fərdi xanım deyirəm. Fərdə Ələkbərov.
Buyurun, buyurun. Değerli izleyiciler, bugün müəllimlər sertifikasiyadan imtihandan keçməyən müəllimlər bugün Nazirlər Kabinetinə müraciət ediblər və bununla bağlı nə cavab verilibsə, yəqin ki, bunu da müəllimlərdən danışmayan müəllimlər yox, danışan müəllimlərdən sonra biz məlumat alacağıq. Bizim canlı yayımızı daha çox bəyənin, paylaşın və kanalımıza da abunə olmağı unutmayın.